Mingəçevirdə güclü yağış ardından əsən külək bir sıra fəsadlar törədib. Şəhərin Dilarə Əliyeva küçəsində iri qovaq ağacı aşaraq yolu bağlayıb. Bir müddət həmin küçədən avtomobillər və piyadaların hərəkəti mümkünsüz olub. İri qovaq ağacı yolun digər tərəfində yerləşən Şadlıq sarayına da ziyan vurub. Xoşbəxtlikdən yaxınlıqdakı 5 mərtəbəli bina zərər görməyib. Şəhərin Nərman Nərmanov prospektində aşan digər ağac adı çəkilən ünvanda avtomobillərin hərəkət etdiyi yola düşüb. Təbiət hadisəsi zamanı xəsarət alan olmasa da, avtomobillərin gediş-gəlişində çətinlik yaranıb. Adiyyatı qurumun əməkdaşları iri gövdəli ağacların yola düşən hissəsini ərazidən təmizləyərək yaranmış çətinliyi aradan qaldırıblar. Güclü külək nəticəsində Mingəçevirin bir neçə ünvanında elektrik enerjisinin verilişində də fasilələr yaranıb. Hazırda bölgədə qeyri-sabit hava şəraiti davam edir. Lalə Əliyeva, Rahim İbrahimoğlu, Dünya TV.